BMT'nin Cenevrədəki bölməsinin yerləşdiyi Millətlər Sarayında beynəlxalq Novruz gününə həsr edilən tədbir keçirilib. Mərasim Azərbaycan, Türkiyə, Albaniya, Əfqanistan, İraq, İran, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Pakistan, Tacikistan və Türkmənistanın daimi nümayəndəlikləri. Həmçinin BMT-nin bölməsinin birgə təşkilatçılığı ilə təşkil olunub. Ətraflı xüsusi müxbirimiz Nimət Əkbərli xəbər verir. Novruz bayramı 2009-cu ildə UNESCO-nın qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Daha sonra 23 fevral 2010-cu ildə BMT Baş Assambleyası tərəfindən yeşilliklə qəbul edilmiş qətnaməyə əsasən 21 mart tarixi Beynəlxalq Novruz günü elan olunub. Həmin vaxtdan etibarən Novruz günü BMT-də geniş qeyd edilir. BMT-nin Cenevrə bölməsinin baş direktoru Michael Möller Novruz bayramının adət və ənənələrinin dünya mədəni irsinin mühüm tərkib hissəsi olduğunu, dünya mədəniyyəti və incəsənətinə xüsusi töhfə verdiyini dedi. O, tədbirin təşkilinə görə Azərbaycana xüsusi minnətdarlığını bildirdi. Mən Azərbaycana, xüsusən də Cenevrədəki missiyaya təşəkkürümü bildirmək istəyirəm. Bu Novruz bayramı əla keçdi. Çoxlu insanlar gəldilər və tədbiri daha da canlandırdılar. Sizə xoşbəxt, bahar tələbətli yeni il, sağlamlıq arzuluyuram. Bizim hamımızı aydın gələcək gözləyir. Sonra Novruz bayramında qeyd edilən ölkələr adından çıxış edən Azərbaycanın Cenevrədəki BMT bölməsi və digər beynəlxalq təşkilatlar yanında daimi nümayəndəsi Səfir Vaqif Sadıqov mədəni irs və çox əsrlik ənənələrin birlik təcəssümü kimi Novruzun xalqlar arasında əlaqələrin qarşılıqlı hörmət əsasında möhkəmləndirilməsində mühüm rolundan danışdı. Dünyanın müxtəlif bölgələrində milyonlarla insan tərəfindən qeyd olunan sülh və tolerantlıq ideyalarını özündə birləşdirən Novruz bayramının BMT ideyalarını əks etdirdiyini diqqətə çatdırdı. Tədbirdə daimi nümayəndəliklər tərəfindən tarix, mədəniyyət və incəsənətə dair hazırlanan foto və video materiallar təqdim edildi. Milli yeməklər və şirniyyatlardan ibarət xüsusi cüşələrlə tanışlıq oldu. Həmçinin tədbirdə Azərbaycanın xalq artisti Mənsum İbrahimovun rəhbərliyi altında Qarabağ ansamblı musiqi proqramı ilə çıxış etdi. Azərbaycan xalq mahnıları və muğamlar tədbir iştirakçıları tərəfindən böyük maraqla qarşılandı. Nəmət Əşbəli, Tural Məmmədov, Azərbaycan Televiziyası, İsveç və Cenevrə.